Sabahın xeyir Azərbaycan, hər birinizi Lənkərandan salamlayırıq. Dünyanın ən məşhur əsərlərindən olan Mona Lisa həm də dünyada ən çox parodiya edilən əsərlərdən hesab olunur. Bu dəfə bu əsəri yerli rəssamlar milli geyimdə təsvir ediblər. Elə onun adı da orijinalda olduğuna oxşar formada Mona Lisa deyil, Mona Lisa formasında adlandırılıb. Lənkəranda fəaliyyət göstərən bir çay evinin sahibi məkanının daha cəlbedici olsun deyə əsasən əl işlərindən ibarət rəsimlərlə bəzəyib. Burada müxtəlif mövzuları əhatə edən əsərlərlə yanaşı, çayla bağlı rəsimlərə də rast gəlinir. Dahir rəssam Leonardo da Vinci'nin məşhur Mona Lisa əsərinin milliləşdirilmiş formasında olan portreti də elə bu əsərlərdən biridir. Bu şəkil 3 nəfərin əziyyətinin bəhrəsi ilə əmələ gəlmişdi. Restoranımızda işleyen administratorun təklifi olmuştu ki, biz Mona Lisa'nı burada yerleştirerek, elinde armudu istekanıyla. Müdürümüzün de bir təklifi oldu ki, ümumi Azərbaycanı, Lənkəranı, adatlarını təmsil etsin, bu daha məqsədi yanırlar. Restoranımız da məsləhət gördü ki, adını da Lənkəranın özünə uyğun, Lənkəranı təmsil edən Mona Lisa kimi qoyaq. Mona Lisa əlində armudu stəkan, başında kələğayı ilə təsvir olunub. Bu asmış kimi daha maraqlı olsun deyə rəsim əsərinə orijinala oxşar Mona Lisa adı da verilib. Təbii ki, dünyaca məşhur olan bu əsərin milliləşdirilmiş formada təsviri görənlərin marağına səbəb olub. Bura yalnız Mona Lisa'nı görməyə gəlmək istəyənlərin sayı da artıb.